Ağır vaxta düşdü bizim bu filmi çəkməyimiz. Hamının bir qulağı telefondadır. Rəsmi məlumat sorağındayıq. Təzə nə xəbər var cəbhədən? Bax, belə günlərdir. Böyük sənətkar Həsən Seyidbəylinin 100 illiyinə həsr olunmuş bir film çəkirik. Deyilənə görə insanın böyüklüyü, onun dahiliyi haqqında ən azı 100 il sonra söz demək mümkündür. Bu haqda bir qədər sonra. Heyif ki o gecə ömrümdə ilk dəfə yanıldım. Sən həyatın boyu yanılmısan Mustafa Seydoğlu. Aparın. Mən nə qədər qoca olsam... Şeytandır, iblisdir, yadandır. Axır ki Mikhailonun özüdür. Sabah Kislovodskidən mənim arzunu alarsın. Alarım. Lapçıq. Lapçıq. Bərk bıçaqla məni. Həsən Seyidbəyli, bu şəkildə 15 yaşı var. Hündürlüyə tullanır. Əlbəttə, üzməyi də bacarırdı. Bunlar bir növ rəmzdir. Qazandığı idmançı vərdişlərinin köməyi ilə neçə-neçə maniyələri dəf eləyə biləcək. Yazdığı hekayələr dəftərini də qoltuğuna vurub, yola düşür. Həsənin kino rejissor olmaq qərarı qətidir. Bəlkə də kino tarixində Eyzenşteynə bərabər şəxsiyyət yoxdur. Məhz odur, rejissorluq sənətini ilk dəfə sistemləşdirməyə, onu elm halına salmağa başlayan, dərsliklər yazan. Qriqori Kozintsev Həsənin müəllimlərindən biri Kozintsevin Hamleti və Kralleri İndiyəcən ən misilsiz nümunələrdən sayılır. Ay, qaqaya jinş! Persi! Ne verirəm? Şərək persi. Ay, qaqaya jinş! Persi! O, teper qaraşıq. Первый дубль всегда почти самый лучший. Там зачем в ходе вы мучили? Зачем он составил 4 раза повторять персы? Чтобы он всю жизнь помнил, что зря не следует мучить актера. Чему вам, молодым будущим режиссерам, нужно научиться хорошо работать с актером? Для этого надо... İnanmaq olmur. ...5-6 il ərzində, yad mühitdə, incəsənət tarixinə bələd olmağa başlayır. Bu biliklər Həsənin yeniliyə açıq zehninə asanlıqla hopurdu.
Bu nə sənət növüdür ki, bəzən illərlə davam eləyən əhvalatı məhdud bir zaman çərçivəsinə salıb söyləmək lazımdır. Zamanı və məkanı necə sıxlaşdırmalı? Montaj, düşüncə tərzi kimi ən geniş və ən dərin mənada özünü ifadə üsulu. Misal gətirdiyimiz filmlər təsadüfü deyil. Bu filmləri Həsən Seyid Bəylinin özü də fərqləndirirdi. Rejissor sənətinin yaratdığı möcüzənin təhsilini başa çatdırıb Bakıya qayıdır. Burada iş qaynayırdı. Bizim şedevrlərin çəkildiyi vaxt idi. Biz Həsən Seyid Bəylinin 60-cı illərdə çəkilən filmlərindən, yəni romantizmin zirvəsi olan həmin 4 filmindən danışacağıq. Mən çox balacaydım, mənim 5 yaşım var idi. Adam bu filmi çəkəndə biz tez-tez rayonlara gedirdik və rayonlarda yaşayırdıq bir müddət. Mənim yadımdadır bu filmi adam başlayanda çəkməyə. Raisa Nedashkovskaya, Ukraynalı aktrisa var idi, onu dəvət eləyib və onun uşaqlığını çəkəndə o heç kəsi tapa bilmərdi. Sonra gördü ki, biz çox oxşayırıq onu ilə və uşaqlıq var idi. Hə. Ona görə də o məni bu filmdə çəkib və doğrudan da biz oxşayırdıq. O həmişə deyirdi ki, Məryam mənim uşaqlığımdır. Hətta siz sonra görüşüm edirdiniz. Hərdən bir gələndə mütləq gəlirdi bizim evimizə. Qorxursan kökələsən? Hey fikirləşirəm. Bu qədər zəng hardan vurulur? Axı elə bil bu böyüklükdə zavodda bir kimsə yoxdur.
şen ve kaygısız uşaqlıq illerimiz, bütün yay tətilərimiz o pirşağı bağında keçdi. Baba qonaqpərvər adam idi. Tez-tez Elber Zaguliyev gəlirdi. Ona görə bağımız yaxın idi. Muxtar Dadaşov gəlirdi. Muxtar Maniyev tez-tez gəlirdi bura. Mən cavan olanda kinematografiya tipaqında hər ay bağlı nümayişlər olurdu. Dünyanın ən gözəl, ən məşhur filmləri göstərirdilər. Biz atamla Bergman, Kəllə Yeri filmine bakanda filmi anlamadım. Çünkü çok cavan idim. Кажется, я становлюсь сентиментальным. Qazaxıstandan bir qız yazmışdır ki, Mehribanın həyatı elə mənim həyatımdır. Mən özümə bacı tapdım. Bax, elə canlı obrazı idi Mehriban. O vaxt mənim anam meçidin yanında yaşayırdı. Onun da qonşusu kinostudiyada işləyirdi. O anamı atamla tanış etdi. Yani deyir ki, bak orada güzel bir kız var. Yok, o danışdı atama, demişdi ki, böyle bir güzel kız var, bizim komşumuz, mən istərdim səni. Onunla tanış edim. Ve atam danışırdı ki, o anamı görəndə ilk görüşdən vurulub ona. Bəli. Necə olur? Məndə olur. Yəni tanışmayım mən sizə. Necə elə? İlk görüş harda? O harda məhz. Boşa qalasın yanında. Məncə onun evin yanında olmuşdu. O təxmin şəhinə var ya, telefonçu qız. O həyatdı. Yəqin ki, o kadrı yəqin ki, oradan götürüb onu istifadə edib. Möcüzə baş verdiyi. Sən dedin ki, bu mənim evimdir, Meyri. Həmin kadrlar. Zamanın və məkanın sıxlaşdığı məqam. Filmin qəhrəmanları kimi biz də bunun yuxuda yaxud gerçəkdə olduğunu anlaya bilmirik. Uçan tükün üstü açılmamış sirri kimi. Bilmirəm, yuxu görürəm, yoxsa... Mənim üçün yuxu deyil, Zakir. Bir neçə dəfə adamı dəvət eləyiblər Moskvaya. Kinematografiyanın festivali idi. Ümum dünya.
O gedəndə tək getmədi. O məni Ziya ilə bir yerdə aparmışdı. Biz də oradaydıq. Və ən görkəmli aktyorları görmüşük və tanış olmuşuq onlarla. Araç Kapur, məsələn, ildə bir dəfə gəlirdi Moskvaya. Bir dəfə də biz Azərbaycana gəlmişdi. Mən hələn cavan uşaq idim, amma atamla biz Moskva festivalına gedik, kino festivalına gedmişdik. O film hələ orada nümayiş edirdilər. Hələ orada da atam Kanadası ilə tanış oldu. Kino tarixində iz qoymuş görüntülərdən biri. Bir gün atam zəng elədi mamaya, deyir ki, mənim Yaponiyadan qonaqlarım gəliblər. Tez nəsə lazımdır bişirmək. Mənim anam çox gözəl hörəkləri bişirirdi. Yəni, əl qabiliyyəti var idi. Bir neçə saatin ərzində anam 2 ya 3 tort bişirib. Sonra da bizim mürəbbəmiz var idi. Anam həmişə özün bişirirdi. Bağda əncil, doşab və s. özü bişirirdi hər şey. Onlar, qonaqlar gələndə çox yaxşı yiyib, içiblər, xoşlara gəliblər. Axırda deyiblər ki, Həsən müəllim, bu sizin qulluqçunuz eləyib bunu. Atam deyib ki, yox. Özü də prisis necə, gürur hissi ilə deyib ki, bu mənim yoldaşım eləyib, mənim yoldaşım həkimdir. Qəhrəmanlar əslində bir-biri ilə yola gedmir, ona görə ki, bir qəhrəman öbürsü qəhrəmanın vəsifəsini tutur. Amma o biri tərəfdən bunlar Romeo və Juliettonu oynamalıdır, yəni bunların arasında ünsiyyət olmalıdır, münasibət və sevgi. Dramaturji tərəfdən belə bir xoddur. Və filmin axırında belə çıxır ki, həmin bu Romeo və Juliette həqiqətən bir-birini başlayır sevməyə. Maşına mindiyi andan, o susurdu, bir söz demədi. Bəlkə filmdəki oyununu davam eləyir.
Cəmilə haqqında danışmaq istəmir. Onun söz açmaq istədiyi Gülbənizdir. Kinoya qədəm qoyduğu Cazibə qüvvəsi filmindəki sehirli dünya bəxş eləyən film. Zamanın və məkanın sıxılması. Baxın. Bəri gəl, qızım. Bu kişi səni şəhərə aparmaq istəyir. Lap ceyran kimi qaçırsan. Amma baban səni buraxmaq istəmir. Elə bilir ki, gedib bir də bura qayıtmazsan. Laçından gələn Gülbənin Gülbənizadə baş sərçörün gəlinə çağırılır. Sonradan ağlama gəldi ki, Cazibə qüvvəsi həm Həsən Seyid bəyli, həm də Rasim Ocaov üçün sən niyə sursana bir növ hazırlıq idi. İlk dəfə biz onunla 1963-cü ildə belə tanış olduq deyəndə, yaxın olduq. Ondan qabaq mən Uzaq Sahillərdə filmində operator kimi işləyirdim. Həsən müəllim də deməli o müəlliflərdən biri idi. Orada tanış olmuşdum. Yaxınlaşdı mənə, dedi ki, Rasim, mən film başlayıram. Cazibə qüvvəsi. Bəlkə bir yerdə işləyək. Mən bilirəm ki, sənin rejissoriya həvəsin var. Ona görə də sən də həm də rejissor kimi işləyərsən. İkinci rejissor. Biz onunla Cazibə qüvvəsi, bir də Sən niyə sursan filmini işlədik. O mənə epizodlar verirdi, özü də sonra yoxlayırdı, görürdü, xoşuna gəlirdi. Mən başlayırdım deməli o epizodları özüm rejissor kimi işləməyə. Onu da deməliyəm ki, mənim diplom işim institutda Həsən Seyid Vəli ilə işlədiyim Sən niyə sursan film olur. Həsən Seyid Vəli mənim üçün həmişə böyük şəxsiyyətdir, böyük rejissordur və mənim müəllimimdir. Cəmilənin hərəkətini təkrar eləməyini istədik.
kanıtız. Altmışıncı illerin Bakısı. İşgüzar, cəld, mədəni. Eşitdiyiniz musiqi də, ifaçılar da, bu abu hava da, hər nə varsa, o illərdən gəlir. Mütaliyə dəbdə idi o illərdə. Qızıl dövr. Düz hələ həmin bu hamamın yaxınlığında, bu təpənin üstündə babamın yaxın dostu və silahdaşı Elver Zaquliyev olub. Bizim də bağımız Elver müəllimin bağından təxminən bir 300-400 metr sol tərəfədir. Ona görə yay olanda tez-tez görüşürdük, onlar bizə gəlirdi, biz onların yanına gəlirdik. Elbey müəllimin bəzi rəsim əsərlərində həmin bu hamam öz əksini tapıb. Mən onu 43-cü ildən tanıyırdım. Özü kimi təmiz, yaxşı adam yoxdur. And içirəm sizə ki, mən Pirşağada onu tez-tez görüşərdi, gələrdi. Hər şey onu böyük, belə alim adamdır. Biri deyir ki, senarist edirəm, bu senarist deyirdim. Bu alim hər şeyi yaxşı bilirdi. Həsənin fikri, düşüncəsi həmişə dənizlə bağlı idi. Həmişə sevər dənizi, deyansın, tek-tek belə baxsın dənizə. Dənizi də ki, onun ki, mən hələ izləyən görməmişdim. Həm sevirdi, həm kinolarında hamısında Həsən dənizi çəkirdi. Bəs buralarda onun qohumuz adı yoxdur, he? Nəcəbdən başqa heç kəsi. O da ki, necə deyirlər, körpə əhvalatı, uzaq qohumudur. Yaxın gəl görüm. Məsəl var, deyərlər, hürməyən itdən qorx. Otur. Arxayın ol, bu qız lal dinməz olacaq. Papa dənizi istəyirdi. Çox xoşlayırdı. Dəniz də bir həyatdır. Qışda da belə havalarda Əsəbi olanda deyirdiciyə gedə bir dəniz qırağına, ləpələrə baxanda biraz hirsi yatırdı. Sən niyə susulsan? Niyə görə bu filmi? Siz bir mənalı demək çətindir. Amma ki, o filmdə çox maraqlı incəliklər var. İnsanları da dənizə bənzədirlər. İnsanın saflığını dəniz saflığı ilə yanaşı tutmaq, bir-birinə bənzətmək.
İnsanların daxilində olan bu təzadlar, bəzən böyük saf insanların gücündən gələn məsələ, o gözəl hisslər, duyğular ki, üstün gəlir hər şeyə. Bu söhbətlər, məsələ, romanın əsas mövzunu təşkil etməyə başladı. Ən yüksək proses yazıcı üçün, həmin yaradıcılıq prosesi, doğması, qəhrəmanların yaranması, canlanması, dilə gəlməsi. Mən getməliyəm. Və özləri tələb eləyir həmin qəhrəmanlar ki, yaz bizim haqqımızda danış. Biz yaşayırıq, biz varıq, biz mövcuduq. Çox sevirdi musiqini, özü oxuyurdu, tez-tez oxuyurdu. Azərbaycan mahnıları oxuyurdu, çox gözəl. Qadanım mən alım, başına dolanım, dururum bulanım, ay qız, ay qız. Qız dedi daş başım, başına dəysin. Qadam o sürdüyün, maşına dəysin. Neyləyim, kimə söyləyim bu dərdi? Elə yox, yox deyir, danışıb gülməyi, dərdimi bilməyi, canan, canan. Qadanım, əlanım, başına dolanım, durulum, bulanım, ay qız, ay qız. Tofiq Quliyev ilə işləyirdi. Tofiq Quliyev o şəxsiyyətdir. Onlar yaşlıdı idilər, mən bilən. İkisi də xalqımızın böyük oğulları idi. Həsən müəllim kinoda, Tofiq Quliyev musiqidə. Onlarsız kinomuz da yarımçıq olardı musiqimizdə. Adam ümumiyyətlə İtaliya filmləri çox xoşlayırdı. Vittorio De Sico, Fellini, Michelangelo Antonioni onların filmləri çox xoşlayırdı. Kino tarixində iz qoymuş möcüzə. Həmin bu rola oxşayan bir insan idim o vaxt. Təmkinli, təmiz, düzgün bir insan idim. Çətindir bir dənə o şillə vuran kadrdaydı. Onda ki, mən bərk vurmaq istəmirdim, amma ki, atam istedi ki, təbii çıxsın. 3-4 dubldan sonra alındı. Uşaqlar, dal durun, çəkilin indi maçdanla namiyi vuruşacaqlar. Amma pis təsir elədiniz. Belə-belə işləsiz adamı vurmaq bir az çıxılam. Kinoda da olsa, mənim üçün bir az çətin idi. Amma kinoda. Aqidəmə sığışmırdı. Başdan əla suyu içindəsən ki, bəs pəncəyə nə edin? Pəncəyə nə edin? Pəncəyimiz yoxdur, əvəzində çirəyimiz, yağımız, qəndimiz var. Yeyin mənim şopbanı balalar.
Belə ağır vaxtda dəstən qaçarlar. Heç sözüm yoxdur sizdə. Gəlin dalımca. Cəbiş müəllim. Çalvarınız batıb Cəbiş müəllim. Nedir bu belə? Sabun oxşir. Elədir ki var sabundir. Çox incə bir şey var. O sabun pişirdiyi gün səhəri bu çıxır gedir ha, bunu uşaqlar görəndə deyir. Cəbiş müəllim, paltarı o nəsə? İlişib qalıb ha, nəsə. Deyəsən sabundir. Bu da çox güclü bir tutumdur. Həmin momentdə hiss olunur ki, Cəbiş müəllim necə xəcalət çəkir. Mənim üçün atam indi də yaşardı. Baxmayaraq ki, atam artıq dünyasını çoxdandan dəyişib. O, həmişə bizim aramızdadır. Bu, o gün yadınızdadır, o rəhmətə gedəndir. Mən burada olmamışdım. Siz necə onu bildiniz? Mən o vaxt Liviyada olmuşdum, yoldaşımla. Stop. Bu günlərdə yaşadığımız müharibə sınağının əks-sədasını böyük ustad yaratdığı əsərlə bizə eşitdirdi. Qatarından qalmışsan, qərib-qərib min xəyala dalmışsan. Makedonu dərdə qəmə salmışsan, Makedonu dərdə qəmə salmışsan. Sağır səyirlər gedərəm davaya, ol mənə dilbər gedərəm davaya. Mən sevmişəm o gözləri, qaşını, at Bakıda qəribliyin daşını. Pişirmişəm başın yanın aşını, sağır səyirlər gedərəm davaya, ol mənə dilbər gedərəm davaya. Çəkilişimiz başa çatandan bir gün sonra Şuşa işğaldan azad olundu.